Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan, Qazaxıstan və Türkiyə Xarici İşlər və Nəqliyyat sahələri üzrə məsul nazirlərinin ikinci üçtərəfli görüşündə iştirak məqsədilə Qazaxıstanın Aktau şəhərinə səfərə gedib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. 27 iyun 2022-ci tarixində Bakıda keçirilən birinci görüşün davamı kimi bu platformanın məqsədi qeyd olunan ölkələr arasında nəqliyyat, tranzit, kommunikasiya, ticarət və bir sıra digər istiqamətlərdə əlaqələndirilmiş əməkdaşlığın inkişafına töhfə verməkdir. Aktau görüşündə Gürcüstan nümayəndə heyətinin də iştirakı nəzərdə tutulub.